Bu da dördüncü karına. Yine 10 litre süt verir. Bunu da balası dişirir. Bu da təzə doğub. Yani təzə doğub. Yine el eləyir. Çünkü yine məni tanımır. Ben kapı yəsi deyirəm da yani. Önce yine biraz yaddıq eləyir. Yani ikisi de Sibir maldı. Buyurun bakın, soft mallardandı. Kim almak istiyorsa yani yine deyirəm, kısa zamanda əlaqə saxlasın. Gelsin alsın. Yani alınmayan başı kardeş bazara aparacak. Ona göre deyirəm, kısa zamanda əlaqə saxlayın ki bazara getməmiş, gəlin alın. Yani kapı mal. Taze doğup balası çok isteyendi biraz. Hem de kardeş ben tanımıram, ona göre yaddıq eləyirəm. Sağ olun, var olun, hörmətli izləyicilər. Kim almaz istəsə kardeşin əlaqə nömrəsini videonun aşağısında yazılı yerdə qeyd edəcəm. Əlaqə saxlaya bilərsiniz.